Zenon'un hareket paradoksları. Biz Zenon paradoksları kimi tanınan bir sıra fikri eksperimentler ile tanış olmak için qədim beyin şəhəri Afinaya maraqlı səyahətə çıxacağıq. Bəs görəsən paradoks nə deməkdir? Paradoks özünə zidd olan bir fikrə deyilir. Ümumiyyətlə paradoks hər ikisi də doğru olan iki zidd fikirdən ibarətdir. Amma bu fikirlərin hər ikisi eyni vaxtda doğru ola bilməz. Nə? Davam edək. İndi isə gəlin Zenonun kim olduğuna qısaca nəzər salaq. Zeno eramızdan əvvəl 430-cu illərdə yaşamış Yunan filosofudur. O hərəkətlərlə bağlı bir sıra paradoksal idrak təcrübələri ilə tanınırdı. İndi əsas mövzumuz olan paradokslara qayıdaq. Beləliklə, gəlin maraqlı bir sualla başlayaq. Hər şey hərəkət edir, yoxsa biz öz yerimizdə hərəkət edirik? Çünki bir halda ki, siz öz yerinizdə hərəkət edirsiniz, onda sizin hərəkət etdiyinizi demək mümkündür. Təcrübələrimiz deyir ki, biz kosmosda hərəkət edə bilərik. Amma əvvəlcə, gəlin Zenonun 3 fikri eksperimentini nəzərdən keçirək. Axilles və Tısbağa. Bu paradoks, hər hansı bir yarışda ən sürətli hərəkət edənin ən yavaş hərəkət edəni ötə bilmə ehtimalını izah edir. Yaxşı, Axilles Tısbağaya qarşı. Aydındır ki, Axilles Tısbağadan daha sürətlidir. Buna görə də o Tısbağaya 100 metrlik üstünlük verir. Bir müddət keçəndən sonra Axilles Tısbağadan sürətli qaçmağa başlayır. Məntiqlə, bir müddətdən sonra o Tısbağanı ötüb keçməlidir, düzdür? İndi isə buna baxın. O Tısbağanı ötüb keçməmişdən əvvəl 100 metr məsafəni qət etməlidir. Amma bu müddət ərzində Tısbağaya 100 metrlik üstünlük verildiyi üçün o biraz da irəlilədi. Tutaq ki, 10 metr. Buna görə də Axilles Tısbağanı ötmək üçün bu 10 metrli məsafəni də keçməlidir. Bununla belə, Axilles bunu eləyənə kimi Tısbağa biraz da irəli gedəcək. Bu məntiqlə, Axilles və Tısbağa arasındakı uçurum sonsuza dək davam edə bilər. Beləliklə, sizcə Axilles Tısbağanı ötüb keçə biləcək? Dikotomiya paradoksu. Yaxşı, daha bir nümunə. Deyək ki, bir adam A və B nöqtələri arasında səyahət eləmək istəyir. A ilə B məntəqələri arasındakı məsafə 100 metrdir. Beləliklə, o yola düşür. Amma o, 100 metrli məsafəyə çatmamışdan əvvəl, bu məsafənin yarısını qət etməlidir. Yaxşı, bura qədər hər şey aydındır. İndi o, yolun yarısına çatandan sonra məsafənin yarısı qalır, düzdür? Amma o yenə də son hədəfinə çatana qədər məsafənin qalan yarısının yarısını da qət etməlidir. Belə ki, bu hələ yarı məsafənin yarısıdır. Qalan yarının yarısına çatandan sonra, o son məntəqəyə çatmaq üçün hələ bu yolun yarısının qalan yarısının yarısını da qət etməlidir. Beləliklə, əgər biz bu məntiqlə davam eləsək, həmin adam sizcə 100 metrli məsafənin sonuna çata biləcək. Qalan məsafənin sonsuza qədər ikiyə bölündüyü göstərildiyi üçün bu paradoksa dikotomiya deyilir, ox paradoksu. Bu, məhz hərəkətin özü ilə bağlı paradoksdur. Çünki hərəkətin baş verməsi üçün mövqə dəyişikliyi olmalıdır. Belə ki, siz havaya atılan bir oxu təsəvvür edin. O hərəkət edir, düzdür? Amma zamanın sonsuz anlardan ibarət olduğunu fərz eləsək, həmin anlardan birində ox öz yerində sabit dayanacaq. Zamanın hər bir anında ox yerində sükunətdədir. Hərəkət yoxdur. Bu zaman oxun hərəkət etdiyini demək mümkündür. Beləliklə, biz hamımız bilirik ki, bu paradokslar real həyatda təksib edilə bilər. Amma düşünəndə, bunun məntiqli səsləndiyini demək mümkündür. Bir müddət əvvəl gördüyünüz şey, Reductio ad absurdum adlı sübut metodunun ilk nümunələrindən biriydi. Bu metod, müəyyən bir fikrin gülünc və praktik olmayan bir nəticəyə gətirib çıxardığını göstərərək təksib edir. Əgər fikir doğru olsa belə, o absurd və ya qeyri-mümkün bir nəticəyə gətirib çıxarır.